Şəmkir rayon üzrə hakimiyyətinin başçısı Alim Paşa Məmmədov hüquq mühafizə orqanları tərəfindən Bakıya gətirilir. Bu barədə sosial şəbəkələrdə məlumat yayılıb. Hüquq mühafizə orqanlarının əməkdaşları 09:30 radələrindən etibarən Şəmkir rayon icra hakimiyyətində olub. Bu müddət ərzində araşdırmalar aparılıb. Bəzi idarə və müəssisə rəhbərləri soğuya cəlb olunub. Alim Paşa Məmmədovun yaşadığı evdə də axtarış aparılıb.